sevilmək. Qadını ən uca piləyə yüksəldən, ona dəyərli olduğunu hiss etdirən və ən önəmlisi isə həyatın dadına varmağa yardımcı olan güclü bir duyğudur. Bəli, sevilmək bir xanım üçün mənəvi qidanın özəl hesab olunur. Lakin, bu duyğu əskikliyini yaşayan xanımlarımız da az deyil. Odur ki, yeganə təsəllilərini gözəlliklərinin geri qayıtmasında görən xanımlarımızdan biri olan Sevinç, 10 yaş cavanlaş komandasına pənah gətirdi. 10 yaş cavanlaş ekspertləri isə öz növbəsində iştirakçımız Sevinci əvvəlki gülüşünə qovuşdurmaq üçün səfərbər oldular. I feel your heat in dusty whispers. The wind is cold around your moon. It's getting hard to keep our distance. I know your time is coming soon. Don't point your dream. Smilova Sevinç. 35 yaşım var, evdar qadınam, heç bir yerdə işləmirəm. Sadəcə evdar işlərlə, ev işləri ilə məşğulam. Yəni, gündəlik həyatımda elə bir maraqlı gün keçirə bilmirəm. Ev işləri, uşağı məktəbə aparmaq, məktəbdən gətirmək, onun dərsləri ilə məşğul oluram və bunlar mənə çox yorur gün boyu. Özümə baxım ayıra bilmirəm, baxa bilmirəm. Güzgülərlə də buna görə barışıq deyiləm, demək olar ki. Kompleksə salan mənə əsas üz cizgilərimdir. Üzümün düşdüyünü hiss edirəm, qırışların əmələ gəldiyini görürəm, üzümdə çöküntüləri görürəm, dərimin təravətini itirdiyini görürəm və bunlar mənə çox təsir edir. Özümü ayırmağa vaxtım olmur. Ev işləri, uşaq, ən çox ev işləri, bir də uşağın dərslərinə vaxt ayırıram. Özümə vaxt ayırmağa zamanım qalmır. Çox yoğunluq oluram. Ona görə də bu da mənə daha da çox təsir edir dərimə, üzümə. Qulluq edə bilmirəm çünki. Mən tamamilə dəyişməyimi istəyirəm. Bu halımdan daha da gözəlləşmək istəyirəm, yaxşılaşmaq istəyirəm. Bu ekspertlərə çünki inanıram və bu verilişdə gələnlərin necə də dəyişdiyini şahid oluram veriliş vasitəsilə. Mən də dəyişmək istəyirəm, tamamilə dəyişim və həyatımda yeni səhifə açım. Həyatda özümü sevsəm, düşünürəm ki, əzizlərimi də, ətrafımdakıları da daha da çox sevərəm, daha çox bağlanaram. Bu verilişdə dəvət etdiyiniz üçün sizə çox təşəkkür edirəm və bu işdə əmək olan hər kəsə təşəkkür edirəm ki, məni bu verilişə qəbul etdiniz. Çox sağ olun. Salam xanım. Salam. Xanımımıza neçə yaş verərsiniz? Xanıma 37. 39. 38. 38 yaş verərəm. Haradasa 50. Çox sağ olun. Mən tamamilə dəyişməyimi istəyirəm. Salam, sağ olun. Siz necəsiz? Təşəkkür edirəm, yaxşı olub. Bu gün sizin yanınıza tək gəlməmişəm, iştirakçım Sevinç xanımla bərabərəm. Salam Sevinç xanım. Siz bir xanımınızı dinləyəsiniz diqqətlə. Düşünürəm ki, xanımımızda bir qədər daha gözəl görünməsi üçün artıq çəkilər var. Hı. Bunlardan azad olmaq istəyirik. Bunun üçün də düşünürəm ki, ən gözəl xanım elə siz bizə yardımcı olacaqsınız. Çox sağ olun. Buyurun, oturun xanım. Buraxıram sizə xanım, xanımınızı dinləyin, nələrə məsləhət görəcəksinizsə, bu oyuna çəkisinə oldu mu, siz daha gözəl görürsə, əlbəttə ki, daha sonra xanımınız sizə təhvil alacaq. Oldu, çox sağ olun, sağ olun. Sevinç xanım, neçə yaşınız var? 35. Boyunuz? 1.60. Uşaqlarınız var, yoxsa yox? Var. Neçə uşaqınız var? 1. Neçə yaşı var uşağın? 13. 5 il ərzində, son 5 il ərzində hansısa bir operasiya nəsə olub, yoxsa yox? Heç nə. Səyahətlə bir dənə problem var, yoxsa yox, hansısa bir problem?
Hər gün hansısa bir dərman qəbul edirsiniz, yoxsa yox? Nəsildə hansı həstəlik var? Şəkərli diabet, zob, elə həstəliklər var, yoxsa yox? Anavızda, atavızda, kimdə? Elə yaxın deyil. Yaxın deyil? Sizdə problem yoxdur. Sevinç xanım, siz su az içirsiniz gün ərzində. Tövsiyə edərdim, 1 litr yarım heç olmasa içəsiniz. Yaxşı. Sizdə body mass indeksi normadadır. Yaxşı. Sizdə çəki 59 kilodur. 58,9. 59 kilodur. Bu sizin yaşınız üçün, boyunuz üçün bu standartdır. Bu normadır. Yaxşı, pi qatı normada olmalıdır. 15 kilodan 25 kiloya kimi. Sizdə də 18 kilodur. Mən sizə tövsiyə eləyərdim, düzgün qidalanma, yaxşı, bütün prinsiplərə riayət eləyəsiniz, yaxşı, sağlam qidalanma. İndi tövsiyə eləyərdim ki, siz 2 həftədən sonra yenə gələsiniz mənim yanıma. Baxa görə vəziyyət necədir. Yaxşı, çox sağ olun. Xanım sizin yanınızdayım əlbəttə ki, əmək istəyən xanımınızı bir müayənə eləyəsiniz, çünki xanımınızda yaddaş pozuntusu var, tez-tez depressiyaya düşür, çox istəyirəm ki, bax bu problemlər aradan qaldırılsın. Pasiyentimizlə tam ətraflı şəkildə danışıb, müayənəsini aparıb, müalicəsini yazacaq. Buyurun, əyləşin Sevinç xanım, siz bizə təhvil verə bilərsiniz, rahat bir şəkildə, əminliklə gedə bilərsiniz. Tamam, oldu, sağ olun. Sevinç xanım, neçə yaşınız var? Sizin narahat eləyən səbəb nədir? Yəni, sizin nevropatoloqa, nevroloqa gətirən səbəb nədir? Əsas səbəb yaddaş problemidir, bir də depressiya testi düşür. Depressiyaya testi düşürsünüz. Depressiya bəzən pasiyentlər qarışıq salır. Elə bilirlər ki, hər ruh düşkünlüyü depressiyadır. Biz pasiyentimizlə kameranı söndürərəkdən bir ətraflı danışacaq onunla depressiyasının barədə. Zəhmət olmasa bizə icazə versəniz, biraz onunla danışardıq. Mən tamamilə dəyişməyimi istəyirəm. Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm, sizi gördük, lap yaxşı olduq. Tək gəlməmişəm yanınıza, iştirakçım Sevinç Əkəm. Buyurun, gəlin. İstəyirəm bir Sevinç xanımın qaşlarına baxasız. Düşünürəm ki, böyük bir ehtiyac var. Ehtiyac var, qaşında asimetriya var. İlk növbədə asimetriyanı düzəltməliyik. Seyrəliyi var, təbii ki, seyrəliyi düzəldəcək. Bir balaca da forma verərik. Buyurun, başlayın o zaman siz gözəl əsərinizi xanımımızın üzündə tətbiq edin və biz də əlbəttə ki, baxaq. Looking for something. Sweet dreams are made of this.
Kədə xanım, nə edirsiniz? Nə söhbətlər apardınız xanımınızdan? Biz Sevinç xanımla danışdıq. Sevinç xanım gün ərzində su az içir. Tövsiyə eləyərdim 1 litr, 1 litr yarım gün ərzində içsin. Bunun çəkisi 59 kilodur. Bu normadır. Xanımın boyuna görə, xanımın çəkinə görə bu normadır. 59 kilo. Tövsiyə eləyərdim. Xanım düzgün qidalanmaya bəli. Bəli, 2 həftədən sonra mən xanımı yenə gözləyirəm. Bir də gün ərzində biraz su əlavə eləsin. Bədəndə su azdır. Sevinç xanım, yəqin ki, Sədə xanımın fikirlərini eşitdiniz. Daha çox maye üstünlüyü verəcəksiniz. Ümumiyyətlə, su çay çox içsə daha məsləhətidir. Maksimum 2 litr gün ərzində. Bəli. Daha gözəl olmaq istəyirsinizsə, daha da özünüzü günvar hiss eləmək istəyirsinizsə, düşünürəm ki, Sədə xanımın məsləhətlərini mütləq şəkildə diqqət yetirməlisiniz. Təşəkkür edirəm sizə, Sədə xanım. Buyurun, çox sağ olun. Siz də sağ olun. Təbii ki, olar. Yaxşıyam, siz necəsiniz? Təşəkkür edirəm. İstəyirəm biraz sizinlə söhbət edeyim. Təbii ki, olar. Buyurun. Hər zaman pasiyentlərlə söhbət edəməyəcək ki. Buyurun. Mən də istəyirəm biraz söhbət edəyəsiniz. Bu günlərdə sizin yanınıza tək gəlməmişəm, Zəhra xanım. Bəli. Əlbəttə ki, hər dəfəki kimi bu gün də iştirakçımla gələcəm. Birazdan yanınızda olacaq artıq Sevinç xanımla. Sizin xanımınıza biraz kömək eləyəsiniz. Xanımımızda müəyyən problemlər var əlbəttə ki. Biz xanımımızın həyat tərzini çəkdik və gördük ki, hər insandakı kimi xanımın da keçmişində acı xatirələri olur. Amma bu acı xatirələr onun həyatına çox mənfi təsir göstərir. Çünki xanım həmin bu xatirələri yada saldıqca özündə qapanma halları göstərir özündə. Və əlbəttə ki, bu onun simasına da sirayət edir və mənfi arasının olmasına gətirib çıxarır ki, bu da ətrafdakı olan insanların hər birinin bu təsiri bağışlayır, mənfi təsir bağışlayır. Mən çox istərdim ki, bax bu problemləri aradan götürəsiniz. Narahat olmayın, Əminə xanım. Biz çalışdığımız qədər xanımımızı dinləyib, artıq xanımımıza yardımcı olmağa çalışacaq. Yəni, əmin ola bilərsiniz. Çox sağ olun, xoş gəlmisiniz. Siz necəsiniz? Yaxşı olasınız. İştirakçım Sevinç xanımı gətirmişəm yanınıza. İstəyirəm Sevinç xanımı bir baxasınız. Özündə hansı problemlər var? Cizgilərində nə görürsünüz? Xanımımızda hansı problemlərimiz var? Qırışlarında, üzündə, dodağında? Təbii ki, daha gözəlini siz bilirsiniz. Nə məsləhət görəcəksinizsə, bu günləri həmin o prosedurları həyata keçirəcək, xanımımızı cavanlaşdıracaq. Tamam, xanımın bir müayinə eləyək, görək nə lazımdır. Ondan sonra prosedurlara keçək. Sevinç xanımda biz biraz dodaq dolusu, burun dodaq ətrafı qırışlar belə işləyəcəyik. Bir də gələcək üçün Sevinç xanımı botoks məsləhət görürəm. Gələcəkdə inşallah indi mikroblading olunduğuna görə, yəni onu biz bugün eləməyəcəyik. Ara məsafəsi lazımdır vaxt olaraq. Ona görə bugün biz yalnız dolğularla işləyəcəyik. Təşəkkür edirəm Vatə xanım. Çünki baxın, Vatə xanım nəzərə aldı ki, xanımımızın qaşlarını yenicə biz permanent elətdirmişik və bu səbəbdən də botoks onun üzündə digər bir fəsadlar törədə bilərdi. Bu səbəbdən də bu günləri həmin o proseduru həyata keçirmədi. Təşəkkür edirəm vaxtına görə. Amma söylədi ki, növbəti zamanlarda müəyyən bir məsafə keçdikdən sonra olunacaq bu xanımınızda. Amma bu günləri nəyi məsləhət bilirsinizsə, xanımın üzərində istirambaqları həyata keçirək. Başlayaq xanım. Etdik. Kamera arxası onunla ətraflı bir söhbət elədik. Yəni tam şəkildə psixoloji söhbətlər apardıq. Həqiqətən də insanda psixoloji problemlər olarsa, nevrotik pozuntular olarsa, insanların xarici görünüşünə yansıyır. Ona görə də biz onu tam şəkildə müalicəsini yazdıq.
və dərman müalicəsini yazdıq, verdik, təyinatını verdik. Əlaqə nömrəmizi də verdik. Hər hansı bir sual, narahatçılıq yaranarsa, istədiyim bizlə əlaqə saxlasın. İnşallah ki, qısa müddət ərzində biz sizi depressiyadan tam qurtaracağıq. Təşəkkür edirəm sizə, Əli xanım, çox sağ olun. Buyurun, Əminə xanım, siz sağ olun. Salam, yaxşı, siz necəsiz? Təşəkkür edirəm, yaxşı olasınız. Bugün də sizin yanınıza tək gəlməmişəm, iştirakçım Sevinç xanımı gətirmişəm yanınıza. Xoş gəlmiş. İstəyirəm, təşəkkür edirəm. İstəyirəm, onda dişlərini müayinə eləyəsiniz. Görək, hansı problemlər ortaya çıxacaq və əlbəttə ki, o problemlərdən azad olacaq. İnşallah. Əyləşin, müayinə eləyək. Ağız boşluğunun gigiyenası normal deyil, diş daşları təmizlənəcək və iki dişində karies var. Kariesin müalicəsi olacaq, ondan sonra yenidən sağlam təbəssümünə qovuşacaq. O zaman başlayaq. Yelxan, bitdi işimiz deyəsən. Bitdi, işimiz bitdi. Çox gözəl oldu. Doğrudan da bir qaş üz cizgilərdə tamamilə dəyişir. Çox möhtəşəm oldu xanım, sanki bayaqki xanım deyil. Bəli, xanıma da çox gözəl yaraşdı qaş forması. Bir balaca hal-hazırda qaşın rəngi tünddü, amma tünddüyü 3-5 günə yatacaq, bəli, daha təbii görsənəcək. Doğrudan da işi peşəkara həvalə eləmək lazımdır, çünki Leyla xanıma artıq neçə dəfə də fikir veririk və hər insanın üzünün öz cizgilərinə uyğun təbii ki, onun üçün qaşını düzəldir və doğrudan da ona görə də bax belə möhtəşəm nəticə əldə eləmək olur. Təşəkkür edirəm sizə. Siz sağ olun. Siz sağ olun. Həmişə gözəllikdə. Xanımız baxsın bir güzgü özünə bəyəndi yoxsa yox? Təşəkkür edirəm Leyla xanım sizə. Çox sağ olun. Buyurun, buyurun. Həmişə gözəllikdə, həmişə gözəllikdə. Gözəlləşdirdiyinizə görə. Var olun. Siz sağ olun. Siz sağ olun. Sevinç xanım, gedək. Bəli, biz artıq xanımımızı dinlədik, xanım özünü bizə ifadə etdi və biz xanımımızla bir terapi dönəminə başlayırıq və bu yolda bacardığımız qədər xanımımıza yardımcı olmağa çalışacaq. Təşəkkür edirəm Səfərə xanım. Buyurun. Salam, olar? Əleyküm, sağ olun, buyurun. Hər vaxtınız xeyir, necəsiz? Sağ olun, siz necəsiz? Təşəkkür edirəm, yaxşı olasınız. Doktor xanımımızı gətirmişəm yanınıza, iştirakçımız Sevinç xanımdır. İstəyirəm bir burunlu müayinə eləyəsiz. Xanımlarımızda bilirsiniz də, artıq son dövrlər çox böyük problemdir. Həm nəfəs alma, nəfəsimizdə çəpər əriliyi ilə bağlı, müəyyən zərbələr alırıq bu ilə bağlı. Təşəkkür edirəm. Bu ilə bağlı müəyyən problemlər yaşayır xanımlarımız. İstəyirəm Sevinç xanımı da müayinə eləyəsiniz. Nələrə ehtiyac duyulursa əlbəttə ki, siz bizə söyləyəcəksiniz. Əməliyyat keçirmisinizmi? Xeyr. Nə açılındadır? Ümumiyyətlə, qulaq burun boğazla əlaqədar. Nəfəsinizdə çətinlik, baş ağrıları, ağız açıq yatma və yaxud da estetikinlə narazıçılıq. Nə narazıdır? Estetikinlə narazıdır. Amma nəfəs rahatdır mı? Da. Tamam. O zaman keçək baxaq. Belə estetik görünüşü o qədər pis deyil, sanki əməliyyat olunmuşsunuz, elə bəli, mi? Bəli, məncə də xanımın simasına uyğundur, doktor. Bəli, üzünüzdəki bu görünüşə uyğun olaraq burnunuzun xarici görünüşü də uyğundur. Yəni, çox ciddi bir elə narahatçılıq hiss eləmirəm burnunuzda xarici görünüşündə, amma təbii ki, müəyyən qədər ucundan bir azcıq, çox kiçik bir müdaxilə ehtiyacı ola bilər, amma heç o da çox önəmli deyil. Hətta dediyim kimi, sanki əməliyyat olmuşsunuz kimi bir görünüşü var. Amma çox kompleksiniz olarsa, eləmək olar. Mən sizə təşəkkür edirəm. Əsas odur ki, siz xanımımızda çox böyük ciddi bir problemlər aşkarlamadınız və ehtiyac duymadınız. Düşünürəm ki, əgər ehtiyac olmazsa... Yox, əgər ehtiyac olsa, mütləq eləməyə mən də razıyam ki, o kompleksdən çıxsın. Amma buradakı o kiçik... Nüanslara görə dəyməz. Müdaxilə eləməyə o riskləri ümumi nəzərə alanda dəyməz. Amma yox,
çox kompleksi varsa, yox mən bunu yaşaya bilmərəm, çox məni kompleksə salır desə, təbii ki, nəsə bir şey verirəm. Amma düşünürəm ki, hər halda o qədər ciddi bir problem yoxdur. Təşəkkür edirəm sizə. Onu bağışlamaq olar. Təşəkkür edirəm doktor sizə. Çox sağ olun. Minnətdaram. Buyurun, Sevinç xanım. Fatih xanım, nə edirsiniz xanımınızın üzündə? Biz xanım, tamaşaçılarımız da bilsin xanımınızı. Biz xanımımıza, deməli, biraz dodaq dolğusu elədik, dodaqlarına biraz həcm verdik. Burun dodaq ətrafı qırışlarını işlədik. Biraz da üz cizgilərini dəyişmək üçün azacıq da çənə dolğusu elədim. Tamamilə bir başqa bir görünüş olacaq. Düzdür, prosedurdan sonra biraz şişkinliklər falan, bunlar normal bir şeydir, amma bəli. Sonunda çox gözəl əsas olacaq. Əsas odur ki, gözəl nəticəni görə bilirik. Bəli, bəli. Bir də xanımın dərisində biraz problem olduğu üçün, quru dəri olduğuna görə, mən xanıma mezoterapiya elədim. Dərini nəmləndirici, dəri rəngi açılacaq, xırda qırışlar aradan qalxacaq. Bunun üçün düzdür, mezoterapiyanı kursla eləmək lazımdır. Həftədə bir dəfə olmaqla 3-4 dəfə eləmək lazımdır. Biz xanımımıza bəli bunu dedik. İnşallah prosedurdan sonra, bu birinci prosedurdur. Bundan sonra da xanım gələcək, biz işləyəcək. 3-4 prosedurdan sonra demək olar ki, tamamilə başqa bir dəriyə, tamamilə başqa bir görünüşə malik olacaq. Əsas odur ki, gözəlliyə gedən yolda hansı işlər varsa hamısını görmüsünüz. Bəli, bəli, bəli. Təşəkkür edirəm sizə. Sizə Vayda xanım çox sağ olun. Buyurun, mən teşekkür ederim. Xanımınızı bak böyle güzelleştirdiğiniz için, simasında bak böyle değişiklikler ettiğiniz için ve en esası xanımın simasına yaraşan o değişiklikler ettiğiniz için. Bəli, təbiiliyi qorumaq bizim işimizdir. Estetik doktorların birinci vəzifəsi xanımın öz gözəlliyini, bütün xanımların öz gözəlliyini vurgulayıb üzə çıxartmaq. Mükəmməlsiz. Təşəkkür edirəm sizə. Çox sağ olun. Minnətdaram. Xanımınızı artıq sizdən təhvil götürə bilər. Buyurun, buyurun. Sevinç xanım, gedək. Salam, salam, xoş gəlmişsiniz. Yaxşısınız. Sağ olun. İştirakçım Sevinç xanımla gəlmişəm yanınıza. İstəyirəm ki, bu gün də gözəl kolleksiyalarınızı bizə nümayiş elətdirəsiniz. Xahiş edirəm. Buyurun, baxın. Və biz də seçək. Nə cür, nə istəsəz, yəni idman, yay, hər bir. Bəli. İstəyirəm ki, bax, elə yaya uğrunun ayıqqabı çeşidlərinizi bizə göstərəsiniz. Tükür, sünkün dəlir, o desin. She's crazy like the fool. Bizim seçimimiz bax bu oldu. Xanım bu ayaqqabını daha çox sevdi. Çünki rahatdır, həm gözəldir, həm sağlıqla geyinsin. Çox mübarəkdir. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sağ olun. Bu yəqin ki xanımımıza hədiyyə olacaq bizim mağazadan. Yəqin. Yəqin. Buyurun, sağ olun. Təşəkkür edirəm Səmir bəy, sizə çox sağ olun. Sağ olun, bizim çox sağ olun. Belə düşündüyünüz üçün mağazanızın ən gözəl, ən zövqlü ayaqqabısını məhz bizim xanımlarımıza hədiyyə etdiyiniz üçün. Siz də bizi seçdiyiniz üçün təşəkkür edirəm sizə. Çox sağ olun, minnətdaram. Ürəyiniz oldu Sevinç xanım. Sağ olun. Təşəkkür edirəm, gedək. Remember when I met you, you were walking in the rain, and the autumn leaves were falling. Only you can kiss the pain, only you can kiss the pain. هر شب تو خاطراتم دنبال رد پاتم بری هر جای دنیا پا به پاتم آره پا به پاتم
Hər vaxtınız xeyir olsun, Vəzifə, necəsiniz? Hər vaxtınız xeyir olsun. Yaxşı olmağa çalışırıq, şükür Allah, yaxşıyıq. İnşallah, yaxşı olun. İştirakçım bu günləri Sevinç xanımdır. İstəyirəm Sevinç xanımın stilində dəyişikliklər eləyəsiniz, geyimində, geyim tərzində. Mətlə, bilmirəm, bu günləri xanımıza nəyə araşdıracaqsınız, hansı geyimləri daha çox? Ümid edirəm ki, bir neçə geyim təqdim eləyəcək tamaşaçılara. Həmişəki kimi biz 3 geyim təqdim edəcək. Yəni ki, 3 geyimlə gündəlik geyim olacaq. Biraz belə ciddi görüşlər üçün, haradasa, məsələn, iş görüşməsimi deyim və yaxud da ki, harasa, məsələn, normal bir dəvət. Və bir də ki, gecə geyim, yəni ki, vəçərinə paltar. Xanımımızın boyunuz neçədir? 1.62. Çəki, biraz çoxluğu var, amma saçlar dəhşətli dərəcədə, amma ki, ucu məncə bizim stilistimiz kəssə daha yaxşı olur, çünki çox yıpranmış bir uclar var, amma saç necə də canlı və çox süper saçı var. Biz indi sizi çalışarıq dəyişək, amma bir şərtlə. O tərzdə də geyimə davam edəcəksiniz. Mütləq şəkildə, mütləq. Onsuz da biz xanımımızı dəyişəcəyik. Onun, belə deyim də, zahiri görünüşündə də dəyişikliklər olacaq, saçında da dəyişikliklər olacaq, rəngində də dəyişikliklər olacaq əlbəttə ki. Mütləq. Və artıq bizim finalımızdan sonra o tərzdə də davam edəcək xanımımız. İnşallah. Çünki bir tərzi əgər tutdusa, o tərzdən də davam etsə daha yaxşı olar. Mütləq. Başlayaq. Başlayaq. Bəxtirmədən. Buyuraq. Pencəkdir. Yəni bu da var. Yəni bir dəqiqə seçdiyimiz geyimləri abratını yerinə qoyaq sonra. Biz sizi dəyişmirik, biz. Və belə cinsi ayağı yığılanda çox elə xoşlamıram. Çünki cins əgər oturdusa, oturmalıdır ayağa. Hazırdır. Maraqlı bir geyim tərzi seçdiniz. Məncə xanıma da yaraşdı. Bu geyimdən hara gedə bilər, hara göndərə bilərik xanımımızı? Gündəlik geyim deyil bu təbii ki, məsələn, görüşlər üçün falan. Bu, orta yaşlı xanımların, məsələn, kokteyl geyimidir, belə götürək. Məsələn, biz elə bir şalvardan istifadə etdik ki, ayaq xətləri itirək, yəni çünki bizim ayaq xətlərimiz biraz bizim deyəndə xanımın. Yəni, bax, bu cür nə bir şalvar deyirdim ki, üst tərəfdən dar və get-gedə daha enlənir və ayağı örtür. Biz xanıma elə bir hündür kabluk geyindirmişik ki, o kabluk, yəni xanımımızı görürüz vizual olaraq nə qədər qaldırdı. Və bu kofta artıq ona rəng qatır. İşıltılı, rəngarəng. Bizim xanım gəzəcək, bax, onda biz görəcəyik ki, onun ayaqları nə cürünə incəlmiş görsənir. Final mərhələsidir. Gətirdim Firuzə xanımımızın yanına. Əlbəttə ki, İstanbul Beauty-nin gözəl xanımlarının yanındayıq. Yenə də gətirdim ki, bir xanımımızın əlləri ilə məşğul olsun, dırnaqları ilə məşğul olsun, manikür, əlbəttə ki, işlərini aparsın. Xanımlarımız nədəsə sadəcə düşünürlər, gözəllik dedikdə saç və vizaj olmalıdır. Xeyr, əslində əziz xanımlarımız elə gözəllik birinci əllərə qulluqdan başlayır, dırnaqlara qulluqdan başlayır. Bu səbəbdən də bu günləri Sevinç xanımı məhz Firuzə xanımımıza həvalə eləmişəm. Bəli,
hörmətli tamaşaçılar, artıq xanımlarımızın səbirsizliklə gözlədiyi o final mərhələsi gəldi. Bəzənlik, düzənmək, saçlarının dəyişilməsi. Artıq hal-hazırda Sevinç xanımımızın saçları hazırlanır, vizajı hazırlanır. Biz birazdan bunları sizə təqdim eləyəcəyik. Bilirəm ki, hamıya çox maraqlıdır ki, uzun saçların axırı nə olacaq. Amma heç də narahat olmayın. Öz təbiliyini, uzunluğunu qoruyub saxlamaq şərtilə gözəl bir görüntü verəcək. Odur ki, ekrana biraz da yaxın əyləşin. Biz başladıq. Bəli, artıq Rumya xanımın yanındayıq. Xanımımızın saçı ilə məşğuldur. Əslində, xanımımızın saçının rəngini dəyişməyə məsləhət bilmədi Rumya xanım. Nəyə görə? Çünki uzun uydu, istəmədi yandıraq, körləyək saçlarını. Bu səbəbdən mənə gəldi ki, öz rəngini qoruyub saxladınız. Bəli, saçında qara boya olduğundan biz ona heç bir şey edə bilmədik, saç zədələnməsin deyə. Belə qərara gəldik ki, ona ziyafət saçı sıxıntılı hörük edəcəyik. Bəli, saçı uzun olduğuna görə düşündüm ki, daha gözəl alınacaq məsələ förük. Çox qəşəng olduğundan həm saçı önə çıxacaq, həm də ziyafət saç düzünü alacaq ondan. Təşəkkür edirəm, çox sağ olun. Artıq Esmer xanımızın yanındayıq və vizajını demək olar ki, xanımımızın bitirir, yekunlaşdırır. Hansı tonlardan istifadə elədiniz xanımımıza? Dodaq boyası, vizaj, ten? Xanıma sadə makyaj etdim. Xanıma kərpiç tonlarından makyaj yaraşdırdığım üçün, göz rəngləri çünki qəhvəyə rəngdə olduğu üçün bu tonları ona çox yaraşdırdım. Və sadə gündəlik makyajını edəcəyini bildirdim xanıma ki, gündəlik makyajdan belə istifadə etsin. Bəli, bizim də əsas məqsəd məramımız bundan ibarətdir ki, xanımı gözəlləşdirdik, xanımda dəyişikliklər etdik və bundan sonraki həyat tərzində də xanım artıq özünə baxsın, bugünkü o gözəlliyini qoruyub saxlamağı bacarsın. Təşəkkür edirəm, Esmer xanım sizə. Çox sağ olun, minnətdaram. Verərsiz. 22. 24 məncə. 25. 27. Sevinç xanım, çox gözəl oldunuz. Doğrudan da sizin stilinizdə, saçınızda, makyajınızda, kosmetoloji baxımından çox böyük dəyişikliklər oldu simanızda. Çox gözəlləşdiniz. Mən sizə təşəkkürlərimi bildirirəm. Özünüzü məhz bizə həvalə etdiyiniz üçün, məhz bizi seçdiyiniz üçün simanızın, geyiminizin, stilinizin ümumilikdə vaxt dəyişilməsini bizə həvalə etdiyiniz üçün təşəkkürlərimi bildirirəm sizə. Çox sağ olun. Və xüsusi təşəkkürlər mən Mübariz bəyə təşəkkürlərimi bildirirəm. Doğrudan da sizə çox gözəl, çox möhtəşəm bir geyim tərzi seçib, İstanbul Beauty-yə böyük təşəkkürlərimi bildirirəm. Sizin vizajınızda, saçınızda bax belə dəyişikliklər etdiyi üçün və xüsusi təşəkkürlərimiz də var. Siz əlbəttə ki, bu qədər dəyişikliklərdən sonra mən təşəkkürlərimi bildirirəm. Las Vegas geyim mağazası sizə geyim hədiyyəmiz də olacaq və daha sonra isə Isabel ayaqqabı mağazasında sizə ayaqqabı hədiyyəmiz də olacaq. Çox sağ olun, təşəkkür edirəm ki, mənim bu cür dəyişikliyiniz. Bütün verilişdə əmək olan hər kəsə müsibələr həyatına xüsusi təşəkkürümü bildirirəm. Demək olar ki, bu gözəlliyimi sizlərə borçluyam. Özünüzlə razı qaldınız? Əlbəttə, çox sağ olun. Çox razıyam. Mən də sənə təşəkkür edirəm, Sevinç xanım. Çox sağ ol, minnətdaram. Əziz xanımlarımız, əgər siz də hal-hazırda Sevinç xanıma baxıb, bax belə gözəlləşmək, dəyişmək və bax belə zərif görünmək istəyirsinizsə, daha sonra da güzgüyə baxıb, mən də özümü bax belə dəyişərdim deyə fikirləşirsinizsə, bu işdə çətin deyil. Özünüzü məhz bizə həvalə edirsiniz. Gəlin, bərabər cavanlaşaq.